Salam əziz izləyiciləri, bugün sizlərə özümün də istifadə etdiyim allergiya əleyhinə Trimega Vital və Limfasan Y haqqında məlumat verəcəm. Çox əziyyət çəkirdim allergiyadan, bu məhsullardan istifadə etdim, demək olar ki, tamamilə allergiyadan xilas oldum. Limfasan Y bağırsanaqları toksinlərdən təmizləyir, Trimega Vital omega yağı, vitamin D tərkiblidir, vitamin Y tərkiblidir. Bunlardan istifadə edin, siz də allergiyadan tamamilə qurtulun.